Dünya ve Avropa çempionu Azerbaycan idmanının inkişafında böyük xidmətlərinə görə Azerbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamı ilə tərəqqi medalı ilə təltif edilmiş Fərid Əzizovanın bu qədər uğurlarını göz ardına vurmaq sözün əsil mənasında vicdansızlıq olar. Çəkilmiş bu qədər zəhmətin və ən əsası dəfələrlə şanlı bayrağı dünya arenasında ucaltmağa nail olmuş bir Azerbaycan xanımına bu cür şərbötdən atmaq, səbəblər araşdırılmadan reyting və başqa səbəblər xətrinə yalan xəbərlər yazmaq ilk növbədə peşəkarsızlıqdan irəli gəlir. Fərid Əzizova 2 ilə yaxındır ki, OpenAz və Report internet portalı ilə mübahisədə olduğunu bildirib. Səbəb isə 2018-ci il dekabrın 21-də OpenAz'ın yayımladığı Azərbaycanın məşhur idmançısı Fərid Əzizova öz həmcinsi ilə evləndi başlığı ilə paylaşdığı xəbər olub. Belə ki, 2 il əvvəl Fərid Əzizova qohumu ilə ad günündə şəkil çəkdirib və sosial şəbəkələrdə həyatın hər anını sevin başlığı ilə paylaşım edib. Reklamın və reyting qazanmaq ən ucuz yollarından istifadə edən bu dırnaqarası jurnalistlər belə ki bu xəbərdə redakt edilmiş şəkillərdən istifadə edərək müəyyən kütləni fərqli səmtə yönləndirərək yanlış xəbərlərin yayılmasında pay sahibi olub. Həmçinin bu hadisələr Fərid Əzizovanın da şəxsi həyatına və psixologiyasına təsirsiz ötüşməyib. Fərid Əzizova bu xəbəri yayımlayan OpenAz'ın işçisi Rəvan Rednəsiroğlu, Gülnar Qafarlı və Report internet portalının baş redaktoru Murad bəy ilə əlaqə saxladıqda isə heç bir müsbət cavab almayıb. Salam. Mən Fərid Əzizova Şəhmət qızı, Quzar rayonunda anadan olmuşam. Mən tekvandoçuyam, tekvando idman növü ilə məşğul oluram. 6 yaşımdan məşğul oluram, hal-hazırda artıq 17 ildir ki məşğulam. Dünya, belə deyə bilərik ki, dünya Avropa yəni çempionu. Böyüklərdə iki qat dünya üçüncüsü, iki qat olimpiya iştirakçısı, İslam və Avropa oyunlarının ikincisi. Mənim sizin kanala gəlməyim əslində bir kömək istəmək üçündür, belə deyək. Çünki mən artıq 2 ilə yaxındır ki, yəni 1 il yarımdır ki, OpenAz'la və Report portalı ilə mübahisədəyəm. Səbəb 2018-ci ilin dekabrın 21-də OpenAz'ın paylaşdığı Azərbaycan məşhur idmançısı Fərid Əzizova öz həmcinsi ilə nişanlandı. Yəni başlığı ilə paylaşdığı xəbər oldu. Və bu addım, yəni məndən soruşmadan, məndən bir açıqlama götürülmədən axşam paylaşılıb və mən səhər tezdəndən bunu, yəni Qafqaz Info mənə zəng eləyərək bunun açıqlamasını istəyəndə ondan sonra bilmişəm. Və Rəvan bəylə əlaqə saxladım. Rəvan Rədnəsiroğlu məqaləni yazan bəli jurnalistdir. Və öyrənmək istədim ki, niyə yəni mənim haqqımda belə bir yəni şərəf əlaqiyyəti alçaldılacaq bir xəbər yazmışsınız və üstəlik də bunun bir açıqlamasını axdın, düzgün olub olmadığını yəni bilmədən birbaşa siz məni ləkələmisiniz. Və Rəvan bəy dedi ki, sizin Instagramda paylaşdığınız şəkillər ona yəni gətirdi və üstəlik də yəni kütlənin fikirlərinə əsasən, yəni şərhlərə əsasən. Halbuki heç bir şərh yox idi və yəni kütlənin yəni fikrini, kütlənin fikrini Rəvan bəy hardan bilə bilər? Və üstəlik onu da qeyd eləmək istəyirəm ki, mənim həmin ərəfələrdə səhifəm bağlı idi. Və Rəvan bəy də mənim səhifəmi izləmirdi. Mənə də o maraqlıdır ki, yəni bu kimin tapşırığı ilə və kimin əli ilə olunan bir şeydir. Çünki Rəvan bəy show business haqqında yazan bir jurnalistdir. Mən isə idmançıyam. Mənim nə show ilə, nə də bizneslə əlaqəm yoxdur. Yanımda olan xanım mənim uzaq qohumumdur və valideynlərim rayonda yaşadığı üçün mənim onun ailəsinə tapşırılan bir adamdır. Yəni, onun ad günüsündən olan da şəkillər idi. Ailəsi də oradaydı. Bizim yəni, qızlar, yəni, hamısı, yəni, yaxınlarımız oradaydı. Əslində, çox saytlar var idi. Yəni, deyək, Biqaz, Report, OpenAz'dan birbaşa sonra Report paylaşdı. Yəni, Qafqaz Info məndən açıqlama götürdü. Bir başqa saytlarda mənə zəng eləyərək məndən açıqlama istədilər, açıqlama verdilər. Daha çox Instagramda yayılmışdı, yəni xəbər az, show az, belə, yəni 60-dan çox sayt idi, bəli. Biz əslində yəni, mövqə bildirdik, amma təqzibi o qədər tez vermədilər.
və təqzib də verə bilməli və biz bunu silə də bilməli. Biz ondan sonra artıq vəkil tutduq, vəkilin yəni köməkliyi ilə Mətbuat Şurasına yəni müraciət elədik, bəli, ərizə ilə. Deməli, dekabr ayında biz müraciətimizi elədik, yanvar ayının 15-də, 2019-cu ilin yanvar ayının 15-də artıq yəni Mətbuat Şurasında iclas keçirildi. Və iclasda da qeyd olundu ki, həqiqətən də Rəvan bəy etik qaydalarını pozaraq və məndən nə açıqlama götürərək, nə də bir xəbər edərək mənim haqqımda belə şərəf əlaqəti alçadılar, dezinformasiya yayıb və dərhal təqzib verilməyinə, yəni qərar verildi. Əflatun Amaşov da oradaydı və 5 nəfər idilər, Şəmsəddin müəllimi tanıyıram və Əflatun Amaşov oradaydı. Bizim yəni biz şura bitdi, biz qayıtdıq. Dəfələrlə artıq səhərsi günü bizim təqzib formamız hazır idi. Dəfələrlə ondan sonra yəni bizim vəkilimiz Rəvan bəylə əlaqə saxladı, OpenAZ-la yəni əlaqə saxladı, amma onlar bir aydan çox vaxtı uzadaraq dedilər ki, bizim e-mailimizə SMS çatmayıb, mesaj çatmayıb, bizim e-mailimizə belə bir təqzib forması gəlməyib. Ondan sonra artıq biz yenidən, mən Şəmsəddin müəllimlə danışdım Mətbuat Şurasından. O dedi ki, o e-mail təqzib formasını mənə göndərin, mən birbaşa onlara göndərəcəm. Yəni biz göndərdik, ondan sonra isə Şəmsəddin müəllim dedi ki, artıq Rəvan bəy mənim də telefonlarıma cavab vermir və mənə də dedi ki, e-mailimə heç bir mesaj gəlməyib, heç bir SMS gəlməyib. Yəni, bizə baş redaktorun kim olduğunu demədilər daha doğrusu. Biz Günlər xanımdan əlaqə saxlamaq istədilər. Dacı Rəvan bəydən onun haqqında məlumat istədi. Dedi ki, bəs bunu orada yazmışsınız ki, Günlər xanım orada yəni redaktorluq eləyib bu. Və Rəvan bəylə yəni, maraqlananda deyəndə ki, bizə onun yəni nömrəsini ver. Bizə dedi ki, yəni redaktor burada deyil. Soruşanda ki, bəs hardadır? Yəni biz fikirləşdik ki, dövlətdən kənarda bir yerdə. Dedi, kosmosdadır. Gedin axtarın. Daha sonra isə bizim artıq vəkilimiz qərar verdi ki, əgər bunlar hətta şuranın sözündən sonra belə, yəni təqzibi vermirsə, biz artıq məhkəməyə müraciət edəyik. Biz artıq məhkəməyə müraciətimizi göndərdik. Və ondan sonra bunlar təqzibi verdilər. Biz ekspertizaya göndərdik. Biz bir neçə dənə sual var idi. 3 sualdan yəni biri ləğv olundu. 2 dənə sual ekspertizaya göndərildi. Həqiqətən də o yazılan başlıq bir yəni digər şəxsi, yəni yazılan tərəfi şərəf əlaqəti alçaldırmı? İkinci bir sual da var idi, amma hal-hazırda ağlımda deyil. Üçüncü şey də var idi ki, orada yazılan şərhlər. Yəni Instagram profillərində, yəni bu paylaşılandan sonra orada aşağıdakı şərhlər çox pis idi, çox alçaldıcı, çox yəni bəziləri üzr istəyirəm, yəni qeyri-etik şəkildə orada şərhlər bildirilirdi. Bəziləri də deyirdilər ki, yəni dünyanın sonu gəlib, Allah bunların bəlasını versin və yaxud bunların valideynləri hara baxır, belə kimi bir şeylər. Yəni, bayağı bir travma almışsınız. Açıqdan. Adama psixoloji təsir edər. Əslində, bir il ərzində biz görüşmədik və məhkəməni biz 2020-ci ilin yanvarın 13-ü axırda son qərar çıxdı. Məhkəmə artıq bizim lehimizə yəni qərar verdi. Ondan sonra ona baxmayaraq biz fikirləşdik ki, artıq yəni bütün saytlardan bu
yazılan məqalələr silinəcək və yəni bu yazılar da artıq dayandırılacaq. Yəni daha yazmayacaqlar. Son məhkəmədən 3 saat qabaq yəni yazdılar ki, Fərdə Əzova söz açıqlığından tamah güdür, söz azadlığından tamah güdür. Belə bir yəni başlıqla yazdılar ki, Fərdə Əzova baxmayaraq ki, OpenAZ-dan başqa saytlar da bunu yazıblar, sırf OpenAZ-ı məhkəməyə verib. Halbuki orada qeyd eləmirlər ki, yəni mənbə OpenAZ olub, yəni birinci yazılan yəni sayt OpenAZ olub. Biz ona görə OpenAZ-ı vermişik məhkəməyə. Ondan sonra yəni Nəsimi rayonunun məhkəməsinin sədrinin şəkli qoyaraq məhkəməyə birbaşa yəni təzyiq göstərmək istədilər ki, nəsə başqa bir addım atılsın və yaxud bizim lehimizə qərar çıxılmasın filan. Artıq yəni ayın 13-ü qutardı. Biz sevindik ki, artıq məhkəməni utduq və bu bir sonda, amma ona baxmayaq yenə də ayın 14-ü, yanvarın 14-ü bir dənə də məqalə yazdı o reportaj ki, Solmaz xanım, yəni bizim hakimimiz qərəzli idi yoxsa təcrübəsiz? Bizim xeyrimizə qərar çıxardığı üçün belə bir yazı yenidən yazdılar və yəni bunlar göstərmək istəyirlər ki, güya yəni biz nəsə eləmişik ki, və yaxud yəni bildirmək istəyirlər ki, biz səhv olduğumuz yerdə yanvar ayında da biz getdik yenidən ərizə yazdıq ki, artıq yəni hüquqi orqanlara onlar da işi elə bil hazırlayıb göndərsinlər öz adından. Ki onlar hələ olanda bir mətbuat şurası onlar yəni hüquqi orqanlara müraciət eləyəndə artıq o işə daha da ciddi baxılır deyək. Amma dedilər ki, narahat olmayın, biz bunu həll eləyəcəyik və üstündən bir ay keçib. Amma sonradan bizə dedilər ki, biz qurul yığıldı, belə qərara gəldi ki, bunu siz öz adınızdan göndərəsiniz, biz sizə heç bir köməklik eləyə bilmərik. Yəni, belə bir qərar verdi və bizim səlahiyyətimizdə deyil belə bir şey eləmək. Ayın 25-i mən yenə də yaxınlaşdım Mətbuat Şurasına. Məhkəmədən sonra çıxan 24 saytdakı şeyləri apardım. Yəni, çap eləyib bütün məqalələri belə apardım. Dedim, yəni 24 dənə sayt var ki, hansı ki, hal-hazırda yenə də yazır, yenidən yazır belə bir şeyləri. Yəni, mən əslində, yəni burdan birbaşa cənab prezidentə və vitse-prezidentə yəni müraciət eləmək istəyirəm ki, xahiş edirəm ki, daha doğrusu, yəni bu işə bir aydınlıq gətirilsin. Çünki mən artıq bir ildən çoxdur çalışıram, yəni özümü sıxmışam, saxlayıram. Məhkəməyə də müraciət edir, yəni hər qanuni yollarına əl atıram. Amma mən belə görürəm ki, mən bunlarla başa çıxa bilmirəm. Çünki mən təkəm, xəbər portalları çoxdur və reportun da tanışları çoxdur. Mən bir nəyisə düzəltmək istəyirəm, amma bunlar yenə də mənim əleyhimə yazırlar. Mən bilmək istəyirəm ki, bunlar niyə görə bir yəni, Azərbaycan idmançısını, Azərbaycan bayrağını ucaltmaq istəyən bir adamı belə ləkələmək istəyirlər. Mən sadəcə bilmək istəyirəm ki, bunlar niyə Azərbaycan qadınını belə ləkələyirlər. Yəni, əslində, yəni, üç nəfərin adını çəkmək istəyirəm. Reportun baş redaktoru Murad bəy, sonra mənim haqqımda yazan Rəvan Rəd Nəsir oğlu və Gülnar Qafarlı Nicat qızı. Yəni, bu üç nəfər niyə görə yəni, belə bir hərəkət eləyirlər və bu sifarişlə olunub və yaxud sadəcə olaraq yəni, siyasi bir məsələdirmi? Əlavə eləmək istəyirəm ki, Rəvan bəy İran vətəndaşıdır özü. Hansı haqla gəlib Azərbaycanın vətəndaşını Azərbaycanda belə ləkələyə bilir? Tezliklə məsələnin həllini tapmasına və haqq ədalətin yerini tutmasına ümid edirik və sonda adları çəkilən hər bir şəxsin mövqeyini işıqlandırmağa hazırıq.